Seçildi namus. Alışır. Ha mi? Qulaq as, biz danışmalıyıq. Oldu. Her şey yaxşıdır. Mən də elə səndən bunu soruşmaq istəyirdim. Uşağın olmağını əslində sən istəmirdin, ha? Mənim hər şeydən xəbərim var. Sən qızımla məcbur evlənmisən. Əslində, tələbə yoldaşın gözəli sevdiyini də bilirəm. Yox, əmi, hər şey siz fikirləşdiyiniz kimi deyil. Onda necədir? Danış! Danış! Əmi, mən bunu sizə izah eləyə bilməyəcəm. Çünki izah eləyə bilmirsən. Əmi, əziz əmim, xahiş edirəm. Gəlin bu vaxta danışmayaq, nə olar? Yox, danışmalıyıq oğlum. Danışmasaq olmayacaq. Bugünə kimi qardaşımı fikirləşərək bir kəlmə də söz deməmişəm. Bir kəlmə də! Nədir? Səncə mənim qızım yerdən çıxan bir göbələkdir? Hə? Varım, dövlətim olan qızımı sənə vermişəm. Niyə naşkür edirsən? Əgər başqa bir nöqsanı varsa de! Danış! Niyə heç nə demirsən? Şükür Allaha, qızım sağlamdır. Heç bir qüsuru yoxdur. Tərbiyəli, ağıllı, gözəl qızımı sənə vermişəm. Onu ağladıb, bədbəxt eləmək istəyirsən? Cavab ver mənə, hə? Çox tərbiyəsiz bir oğlan olmuşsan. Heç qardaşıma oxşamırsan. Hey, mənə bax. Sən necə kişisən, hə? Heç olmasam, mənim ailəmi fikirləş, bunu kəliyə bilərsən. Əmi, xahiş eləyirəm, artıq bəsdir. Daha heç nə deməyin. Sizdən xahiş eləyirəm, artıq əskiyə heç nə deməyin. Nədir, qızımı tək qoyub, cəmaatın içində biabr eləmək istəyirsən? Yox, Əlişir. İmkan vermərəm qızım əzəsən. Elə bilirsən, bir ömür göz bəbəyim kimi qoruduğum qızımın indi sənə görə bədbəxt olmağına imkan verəcəm? Əgər kişi kimi özünü idarə eləyə bilmirsənsə, onda niyə qızınla evlənirdin, hə? Niyə? Sən mənim şahzadə qızımın həyatını məhv elədin. Sən abırsızın, namussuzun, ləyaqətsizin birisən. Hə, mən iradəsizəm. Nə? Günah məndədir ki, sizin o namussuz, abırsız, ləyaqətsiz qızınızın namusunu, ləyaqətini qorumağa çalışdım. Günah məndədir. Mən axmağın biriyəm. Ailəniz, əmim, bibim biabrı olmasın deyə sizin namusunuzu xilas elədim. Mən axmağam, axmaq. Qızınızın namusu təmiz olmasa da, mən axmaq onu arvadım kimi qəbul elədim. Qızınızın namusu təmiz olmasa da, mən axmaq onu arvadım kimi qəbul elədim. Bilirsiniz nə var? Bu həyatımda elədiyim ən böyük səhv idi. Başa düşürsünüz? Nə? Nə danışırsan? Sən nələr danışırsan? Nə dedin sən? Cavab ver! Sən həddini aşırsan! Ağzından çıxan sözləri qulağın eşidir, Əlişir! Mən sizə həqiqəti dedim. Yalnız həqiqəti. Mən özümü qurban verdim. Amma buna baxmayaraq, başqasından yox, doğma əmimdən gör nələr eşidirəm. Yalan deyirsən. Yalan demirəm. Gözlərimə diqqətlə baxın. Bu gözlər yalan danışana oxşayır, əmi. Heç bilirsiniz, bu gözlər nə qədər vaxt rahatlıq tapa bilmir? Bunu bilirsiniz, hə? Kim? O kimdir? Sənə deyirəm, o kimdir? Danış, qalib. Danış! Qalib. Nə? Hə, qalib. Qalib? Hə. Bəs onu niyə döyürdüm axı? Sizcə niyə həmişə onunla dalaşırdım, əmi, niyə? Bax, bu problemə görə! Əmi, sakitləşin. Əmi, özünüzə ələ alın, xahiş eləyirəm, nə olar? Sən gözələ görə belə şeylər danışırsan... Yox, əmi. O sənin yalnız arvadın deyil. Yaxşı. Həm də əmin qızıdır. Oldu, əmi. Özünüzə ələ alın. Evə gedək, orada danışaq. Yaxşı, getdik. Əmi, gəlin, ehtiyatla. Belə, ehtiyatda olun. Sakitləşin.